أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Çox keçmədən Hüdhüd gəlib dedi: Mən sənin bilmədiyin bir şeyi öyrəndim. Sənə səbadan doğru bir xəbər gətirmişəm. Mən onlara padşahlıq edən, özünə hər şey verilmiş və çox böyük bir taxtı olan bir qadın gördüm. Mən onun və tayfasının Allahı qoyub günəşə səcdə etdiklərinin şahidi oldum. Şeytan onların əməllərini özlərinə gözəl göstərmiş və onları haqq yoldan çıxartdığına görə haqqın yolunu tapa bilmirlər. Şeytan ona görə belə etmişdir ki, göylərdə və yerdə gizli olanı aşkara çıxardan, sizin gizlətdiklərinizi də, üzə çıxartdıqlarınızı da bilən Allaha səcdə etməsinlər. Böyük ərşin Rəbbi olan Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. Süleyman dedi: Baxaq görək sən doğru deyirsən, yoxsa yalançılardansan. Mənim bu məktubumu apar onların yanına at. Sonra bir qədər uzaqda dur və bax gör nə cavab verəcəklər. Qadın dedi: Ey əyyanlar! Mənə çox əhəmiyyətli bir məktub atıldı. O məktub Süleymandandır və onda deyilir: Mərhəmətli və rəhimli Allahın adı ilə. Mənə qarşı təkəbbür göstərməyin və yanıma müsəlman olaraq gəlin. Qadın dedi: Ey əyyanlar, bu iş barəsində mənə məsləhət verin. Mən heç vaxt siz yanımda olmayınca qəti qərar verməmişəm. Onlar dedilər: Biz böyük bir qüvvət və qüdrət sahibiyik. Buyruq isə sənindir. Nə buyuracağını özün fikirləş. Qadın dedi: Hökümdarlar hər hansı bir məmləkətə soxulduqları zaman onu viran qoyar, xalqının hörmətli adamlarını da zəlil edərlər. Onlar bax belə edərlər. Mən onlara bir hədiyyə göndərəcəyəm və baxacam görüm elçilər nə ilə qayıdacaqlar. Elçilər Süleymanın yanına gəldikdə o dedi: Siz mənə mal-dövlətlə mi yardım edirsiniz? Allahın mənə bəxş etdiyi sizin verdiyinizdən daha yaxşıdır. Siz isə ancaq öz bəxşişlərinizlə fərəhlənirsiniz. Onların yanına qayıt. Biz onların üstünə qarşısında dura bilməyəcəkləri bir ordu ilə gəlib, onları oradan zəlil və alçalmış vəziyyətdə çıxardarıq. Süleyman dedi: Ey əyyanlar! Onlar müti olaraq yanıma gəlməmiş, hansınız onun taxtını mənə gətirə bilər? Cinlərdən çox qüvvətli birisi dedi: Sən məclisdən qalxmamış, mən onu sənə gətirərəm. Mən bu işi görməyə çox qüvvətliyəm, etibarlıyam. Kitabdan xəbəri olan bir başqa kimsə isə belə dedi: Mən onu sənə bir göz qırpımında gətirərəm. Süleyman taxtı yanında hazır durmuş görən kimi dedi: Bu, Rəbbimin lütfündəndir ki, məni sınağa çəksin, görək şükr edəcəyəm, yoxsa nankor olacam. Kim şükr etsə, ancaq öz xeyrinə şükr etmiş olar. Kim də nankor olsa, bilsin ki, həqiqətən Rəbbim onun şükrünə möhtac deyildir, səxavətlidir. Süleyman dedi: Onun taxtını tanınmaz hala salın. Görək onu tanıyacaq və ya tanımayanlardan olacaq. Səba qəbiləsinin yaşadığı yerdə nişanə, biri sağda, digəri də solda olan iki bağça var idi. Onlara: Rəbbinizin ruzisindən yeyin və ona şükr edin. Budur gözəl diyar
və bağışlayan Rəbb deyilmişdir.